Ağstafada ümummilli lider Heydər Əliyevin anadan olmasının 100-cü il dönümünə həsr olunan rəsm sərgisi keçirilib. Sərgidə Ağstafa rayon icra hakimiyyətinin başçısı və aparatın digər rəhbər əməkdaşları və ictimaiyyət nümayəndələri iştirak edib. İştirakçılar öncə ümummilli lider Heydər Əliyevin və vətən müharibəsi şəhidlərinin əziz xatirəsini bir dəqiqəlik sükutla yad ediblər. Sərgidə çıxış edən Ağstafa rayon icra hakimiyyətinin başçısı Seymur Orucov bu kimi sərginin əhəmiyyətini vurğulayıb və qeyd edib ki, bu sərginin təşkil olunmasında əsas məqsəd müstəqil Azərbaycan dövlətinin qurucusu, dahi siyasətçi Heydər Əliyevin anadan olmasının 100-cü il dönümü ilə bağlı ümummilli liderin zəngin siyasi irsinin, həyat və fəaliyyətinin gənc nəsil tərəfindən öyrənilməsinin vacibliyini qeyd edib. Digər çıxış edən natiqlər bugünkü günün əhəmiyyətindən danışıb. Qeyd edək ki, sərgidə rayonun 39 ümumi təhsil müəssisələrindən 100 nəfər şagird iştirak edib. Məlumat üçün deyim ki, bu tədbiri keçirməkdə məqsəd 2023-cü il Heydər Əliyevinin elan olunmasından bağlıdır. Məlumat üçün deyim ki, Ağstafa rayon təhsil müəssisələrinin 39 təhsil müəssisəsindən 100-dən artıq şagird iştirak eləmişdir. 3 nəfər 1-ci, 2-ci, 3-cü yerlərin layiq görülmüşdür. 7 nəfər isə fəxr fərmanın təltif edilmişdir. Burada şagirdlərin çəkdikləri rəsmlər sonda rayon rəhbərliyi tərəfindən diplom və hədiyələrlə mükafatlandırıldı. Təbiidir ki, bu cür tədbirlərin keçirilməsi rayonumuzda artıq mütəmadi hal almışdır və şagirdlərin hər biri böyük həvəslə bu sərgidə iştirak etdilər. Kamran Əskiparalı, Rüfət Tağıyev, İlgiz Abdurrahmanov, Dünya TV.